çox qorxuram. Mən heç özümü yaxşı hiss eləmirəm. Bayaqdan qalmışam kənarda. Mən pis oldum, çıxdım, gəldim. Heç bir üzünə bir kəlmə reaksiya verməcək. Mən bu müzakirədə özümü görə bilməm, XB. Mən burada nə müzakirə edəcəm? Yox, sən müzakirədə özü görə bilməsək, yoxsa səhətində problem? Səhətimdə, mən səhətimi özümü toparlayıb gəlmişdim bura. Sonradan mən özümü görə bilmirəm bu müzakirədə. Mən burada nə danışım? Sonra həmrəlikdən danışırsınız, reytingdən danışırsınız, gənclərə nə bilim. Aydındır, gedirsiniz, gedin. Yaxşı, amma sən bir sual verməsi. Gəl 5 dəqiqədə. Gənc aparıcı, doğrudur mu? Özünüz çox pis hiss eləyirəm. Bax, burada təsəvvür eləyin ki, bir bədii şuradır da. Hər halda Röşənə xanım da, Anar bəy də radioda uzun müddət işləyib. İndi yəni mən də tanıyırsınız. Bəli, bəli. 4 dənə də kitabın müəllifiyəm. İndi elə bilin ki, bədii şuradır. Bax, sizin ay tamaşaçılar gözünüzün qabağında aparıcı necə seçilir? Biz o mərasimi bir 5 dəqiqə göstərək. Əla. Özünüzü təqdim eləyin, xanım. Aparıcı necə seçilir, necə? Yəni, siz çox ki gəlmişsiniz, biz sizi seçmək istəyirik, sizə etibar eləmək istəyirik bir verilişi. Mən keçmişəm kastinglərdən, mən özümü... Bax, burada, təsəvvür edin. Yox, mən sizə özümü sübut eləməyə məcbur deyiləm. Məcbursunuz. Yox, yox, mən sizə məcbur deyiləm. Mən seçilmişəm ki, bura gəlmişəm də. Siz niyə məcbursunuz? Niyə məcburam? Mənim heç nəyə məcburiyyətim yoxdur. Yox, eləmək ehtiyacım yoxdur. Sadəcə olaraq mən burada qala da bilərdim, sizə müzakirələr davam elətdirə bilərdim. Mən səhhətim yol vermiş. Mən bura iğnə vurdurub gəlmişəm. Buradan çıxıram, yenidə gedirəm. Amma nədən agresivsiz, xanım? Agresiv deyiləm. Sadəcə, yox, gəlmişəm sizin baxışınız, nə bilim, ola bilər də. Mən anlamıram, bir baxışa görə insanı... Yox, yox, mən qırğın ehtiyac yoxdur. Xanım, çox gözəl xanımsız. Bir səbirli olun, səbirli sizə daha da gözəllik gətirəcək. İnanın ona. Mənə elə gəl, yalnız səhət edin. Ver o stoluğu xanıma. Siz müzakirənizi edin. Yox, biz onu da müzakirə edin. Hə, edin. Qoyursan və artıq ciddi bir, siz başqa bir şey deyə bilərsiniz, mən başqa bir şey, Anar bəy başqa bir şey. Bu artıq intellektual bir yanaşma olacaq və fərqli düşüncə ayrılığı. Bir də var boşluqdan. Adam gəldiyi yerdən özlüyünə, el giz elə deyil, bir dərdə. Gələn adam səhərdən ancaq mənə diqqət göstərir. Burada kim kim, burada model yarışması deyil, burada figura göstərmək yeri deyil. Burada müzakirə gedir. Elçin bəy çox ağıllı bayaqdan fikirlər söylüyür. Anar bəy danışır. Amma suallara cavab versin, maraqlı olardı o qız. Elçin bəy nə sorulurdu? Mehman bəyindən istəyir, meyxanadan danışaq. Çünki fərqli fikirlər ola bilər, çünki Vüqar bəyin yanaşması olur meyxana ilə bağlı.